Türkiyənin TV8 telekanalında yayımlanan Survivor reality şousunu tərk edən həmyərimiz Kobra ləqəbi ilə tanınan, kinkboks üzrə 6 qat dünya çempionu Tərviz Abdullayev 3 aydan sonra Dominikandan İstanbula gəlib. Milli Az xəbər verir ki, bununla bağlı Pərviz sosial şəbəkə hesabından paylaşımlar edib. Azərbaycanlı idmançı təyyarədən çəkdiği fotolarını tərəqqibçilərinin ixtiyarına verib. Qeyd edək ki, Pərviz bu gün xüsusi charter reysi ilə İstanbuldan Bakıya yola düşəcək. Xatırladaq ki, təxminən 1 ay əvvəl Pərviz Abdullayevin kifayət qədər SMS toplamayıb, yarışı tərk etsə də Qovəd 19 epidemiyasına görə ölkələrin sərhədlərinin bağlı olması ilə əlaqədər ailəsinin yanına dönə bilmədi.